atasına Allah rəhmət eləsin. Hamısının atasına, anasına Allah səbir versin deyirəm. Bugün Şampal il dönümüdür. Çöş, bilmirik bu il dönümü nə tər gəldi. Dirildi bilmirik. Şəhədə oldu. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Şampal haqqında, həyək Şampal, bütün şəhidlərimiz haqqında danışmaq da çətindir, danışmamaq da çətindir. Şampal, mehriban, dostyanlı, atıya, aniya, qardaşa, qohuma, bağlı bir şahı. Şəhidlərimizə rəhmət eləsin. İnsanlar oldu bizi unutmadı bu bir il ərzində. Bəlkə də biz nə bilim nətər olardıq. Amma o insanların sayəsində də biz bu günləri ayaqda durduq. Allah onların köməyi olsun hamısına.